Cənubi Qafqazın ən güclü və modern dövləti, siyasi, iqtisadi və mədəni mərkəzi olan İtaliyanı Azərbaycanla sıx əlaqələr bağlayır. İtaliya ilə ölkəmiz arasında müxtəlif sahələrdə əməkdaşlıq mövcuddur. Lakin iqtisadi əlaqələr 1995-ci ildən başlayıb. Həmin il noyabrın 10-da Dövlət Neft Şirkəti və İtaliyanın Engi Agib Şirkəti arasında Xəzər dənizinin Azərbaycan sektorundakı Qarabağ perspektiv strukturunun kəşfiyyatı, işlənməsi və hasilatın pay bölgüsünə dair saziş imzalanıb. Bununla da İtaliya ilə Azərbaycanın iqtisadi sahədə əməkdaşlığının əsası qoyulub. 1996-cı ildə Şah dəniz, 1998-ci ildə Kürdaşı dəniz bloku, 2002-ci ildə Bakı-Tiblisi-Ceyhan əsas ixrac boru kəmərinin kəşfiyyatı, işlənməsi və hasilatın pay bölgüsünə dair layihələr həyata keçirilib. Ölkələrimiz arasında iqtisadi əlaqələr əsasən neft-qaz və enerji sektoruna əhatə edir. İtaliya şirkətləri ölkəmizin neft-qaz sektorunda dəyəri 9,9 milyard Amerika Birləşmiş Ştatları dolları olan 277 layihədə, qeyri-neft sektorunda isə dəyəri 708 milyon Amerika Birləşmiş Ştatları dolları olan 37 layihədə işlərdə padratçı kimi iştirak edirlər. Bu yaxınlarda istifadəyə veriləcək TAP layihəsində də Azərbaycanla İtaliya etibarlı tərəfdaş kimi fəaliyyət göstərəcək. Bundan sonra İtaliya bizim üçün həm də Avropaya giriş qapısına çevriləcək. Məsələn, Azərbaycanın ən mühüm neft kəməri olan Bakı-Tbilisi-Ceyhanda İtaliyanın eyni şirkətinin 5%-lik payı var. Həmçinin Cənub Qaz Dəhlizinin sonuncu segmenti olan TAP boru kəmərində həm Sokarın, həm də Snam, İtaliyan Snam şirkətinin 20%-lik payı var. Və ən əsas məsələ budur ki, Azərbaycanın həm nefti, həm də qazın gələcəkdə əhəmiyyətli hissəsi, böyük hissəsi İtaliya ərazisinə nəql olunacaqdır və nəql olunur. İtaliya uzun illər boyu Azərbaycanın ən böyük neft idxalatçısı olub. Yəni bizim xaricə satdığımız neftin böyük hissəsi məhz İtaliyaya gedib. İndi isə gələn ildən etibarən həm də Azərbaycan qazının böyük hissəsi, yəni ildə 10 milyard kub metr tədricən bu həcmlərə çatdırılacaqdır. Məhz İtaliyaya gedəcək və İtaliya vasitəsilə digər Avropa ölkələrinə də ötürüləcəkdir. İtaliya Azərbaycana böyük məbləğdə sərmayələr qoyur, həyata keçirilən bir sıra beynəlxalq əhəmiyyətli layihələrdə iştirak edir. Hazırda Azərbaycanda müxtəlif sahələri əhatə edən 114 şirkət fəaliyyət göstərir. 2020-ci ildə Prezident İlham Əliyevin İtaliya səfəri isə iqtisadi əlaqələrin inkişafına daha da təkan verdi. Alternativ enerji mənbələrinin inkişafı istiqamətində əməkdaşlıqda əsasən bioqaz, yəni biokütlədən kənd təsərrüfatı tullantılarından yaranan metan qazı və həmçinin hidrogen qazının istehsalı imkanlarını araşdırmaq Azərbaycanda o cümlədən və bu qazların həm də Cənub Qaz Dəhlizi vasitəsilə gələcəkdə təbii qazla bərabər olaraq hədəf ölkələrinə nəql etmək və satışını həyata keçirmək istiqamətində araşdırma və tədqiqat işlərini birgə aparmaqdır. Bu isə onu deməyə əsas verir ki, İtaliya ilə Azərbaycan münasibətləri beynəlxalq aləmdə etibarlı və strateji partnyor kimi tanınır.